بسم الله الرحمن الرحيم الحمد لله مصليا على محمد وآله ومن تلا وبعضه السلام عليكم ورحمة الله وبركاته دائم سلمان قاردا شو الله سبحانه وتعالى إن لأ بجن مؤسر سلف لرا تكلفة تيمز مناظرة تكلفنا رأي Yeni bir müasir sələfi elm tələbəsi qardaşımızın bizə verdiyi cavab haqqında bəzi məsələlərə toxunub gözəl qardaşımıza bəzi nəsihətlər etmək istəyirik. Bu həftə dərs izlədik və qardaşın adı, yəni özünü bu şəkildə adlandırır: Asim Əbu Salah. Bu qardaşı mən tanımıram, ilk dəfədir həqiqətən eşidirəm. Heç bu qardaş haqqında məlumatım yox idi, hiç önümə də çıxmamışdı. Lakin gördüyüm və eşitdiyim ən əxlaqlı müasir sələfi elm tələbəsidir. Həqiqətən bu əxlaqından dolayı, bu gözəl danışığından dolayı, bu gözəl fikir bildirməsindən dolayı ona təşəkkür edirik və Allah subhanahu wa taala dua edirik ki, onu həqiqi əhlüsünnət yoluna gəlməyə nəsib etsin və onu həqiqi əhlüsünnə və cemaat əqidəsi üçün mübarizə aparan qullarından etsin. Həqiqətən müasir sələfi cəmiyyəti əgəllərim əxlaq öyrənmək istəyirsə və nümunə almaq istəyirsə o qardaşlardan biri də bu qardaşımızdır. Həqiqətən yenə ona çox təşəkkür edirik. Qardaşımız mənim haqqımda və əşar məturidi haqqında bəzi məsellərə toxunub, bəzi notlar almışam onun 34 dəqiqəlik dərsinə. Onların bir necəsinə toxunacağam. Və lakin qardaşımız yenə digərləri kimi təkrar məsələlərə toxunub. Yəni danışdığımız, müzakirə etdiyimiz məsələlərdi ki, qardaşımız o məsələlərə toxunub. Və bilinir ki, həqiqətən Əşar və Maturidi əqidəsindən xəbəri yoxdur. Və hətta onun dərsi məşhur bizə qarşı çıxmaq istəyən bir doktor var idi. Onun kanalında yayınlanıb, böyük ehtimalla o kanala o baxır. Yəni o doktorun dediyi şeyləri elə bil ki, təkrar edir. Məsələn, dərsənin ən sonuna gedəcəm. 2 məsələyə toxunur. E, bir dənə yeni məsələyə toxunur ki, digərlərindən fərqli olaraq Fəxrəddin ər-Razi tövbə edib. Yəni bu sanki elə görsən ki, Fəxrəddin ər-Razi əşərilərin dən tövbə edib. Və digər məsələ isə məs'aru tələqqi haqqında danışır və qeyd edir ki, əşərilərdə mətrudilərdə məs'aru tələqqi nədir? Əqildir. Yəni elə insanlara təqdim edirlər ki, sanki əşərilər və mətrudilər Əqide məsələlərində əqıldan başqa heç nədən istifadə edə bilmirlər. Ancaq işləri gücünə əqil desə bu caizdir, alarlar. Əqil desə bu caiz deyil, almazlar. Yəni sanki əşərilər, mətrüdilər Quran və sünnət nədir bilmirlər. Halbuki ümmətin ən böyük mühəddisləri, ən böyük hədis şərihləri hamısı nədir? Ya əşəridir, ya mətrüdidir. Bəzi istisnalar olmadı. Məsələn, Buxari'nin 2 ən böyük şərhi var. Hə? ən məşhur nədir İbn Həcəl Əl-Əskalaninin Fəthul Bāriz. Ondan sonra ən məşhur nədir? Bədrüddin Əl-Ayni Əl-Hənəfinin umdətul Qāris. Bədrüddin Əl-Ayni Əl-Hənəfi Hənəfidir, yəni Mətüridə əqidəsi üzərindədir. İbn Həcəl Əl-Əskalani də nədir? Şafidir, Əşəri əqidəsindədir. Yəni bu ümmətin tarixinə, yəni bu ümmətin tarixinə belə dönüb baxsaq, yəni Əşər və Mətüridə əqidəsinin hansı səviyyədə olduğunu görərik bəqidir ki məsdar-ı təlqqi yəni əqildir. Əslində məsdar-ı təlqqi haqqında sizdə dərslər eləmək olar, bəzilərinin e, yəni cahilliyini ortaya atmaq olar. Lakin bunu deyək ki məsdar-ı təlqqi təkçi əşyalarda əqil deildir. Bəli qəti əqil məsdar-ı təlqqidir. Və eyni şəkildə qəti nəql də hətta əqil və nəqli sıralasaq qəti əqil var, yəni zənnli əqil var. E, qəti nəql var, zənnə nəql var, yaxud fərqli-fərqli mövzular var. Yəni ora çox da girmək istəmirəm. Hətta İbn Teymiyə belə mən keçən nəql etmişdim. Öz kitabında bu məsələlər haqqında danışır. Hətta İbn Teymiyanın Tədmuriy əsərində belə İbn Teymiyanın bu məsələ haqqında görüşləri var. Yeri gəldikcə onları inşallah qeyd edəcəyəm. Lakin bunlar deyirlər ki, əşərilər məsəl üçün bir ayət gələr, məsələ Allahın əli. deyək əşərilər ayətin zahirini almazlar. Bəli, əlbəttə ki, ayətin zahiri nədir? Küfrdür. Allah Subhanahu va taala orqandan münezzehdir. Çünki ayətin zahiri, əlin həqiqi mənası nədir? Orqandır. Əl mənim bədənimdən bir cüzdür, həqiqi mənası. Yaxud qapının əli qapıdan bir cüzdür. Həqiqi mənası. Allah Subhanahu va taala əliñə hücümə nasıl? Əlbəttə ki, münezzehdir. Və bunlar deyə bilər ki, Allahın enməsi, Allahın Əli yaxud fərqli ayətləri alarlar bunlar. Və sonra əql bunlara deyər ki, yəni bu mənim əqlim buna uymur, təvilələ keçsin. Yox. Məsələ bu deyil, yəni məsələn siz anlamamısınız. Ortada müteşabih bir ayət var. Yəni siz Əşəərilərin, Mətüridlərin, hətta Həmbəllərin ilk növbə müteşabih ayət məsələsini anlamanız lazımdır dəh embelə məsələsinə toxunacağam. Ortada bir mütəşəbi ayət var. Mütəşəbi ayət zennid. Ortada bir də qəti əql var və eyni şəkildə qəti nəql var. Allah Subhanahu va Taala Qurani-Kəmdə buyurur ki: "Leysa kəmitlihi şeyun. Allah Subhanahu va Taala'nın tayi bənzəri yoxdur. Qul huvallahu ehad, Allahus samad, lem yalid və lem yulad və lem yekun lehu kufuven ehad." Yaqut fərqli ayətləri zikr etmə ola ki, qəti ayətlər, möhcə ayətlər deyilir ki, Allah subhanahu wa taala'dan tay benzəri yoxdur. Lakin zennin ayetin zahiri, yəni hökm olaraq zennin, ayetin müteşabi ayetin zahiri deyil ki, Allah'a haşabəkhəllə bir yəni həqiqətini alsaq, zahirini alsaq bir orqan nisbət etmiş oluruq və ona görə burada artıq avtomatik olaraq qəti əqillə qəti nəql ortaya girərək ayeti ya təfvididir ya təvildir. Təfviddə əşəəllər, Maturidələr, Hənbəllər ittifaq ediblər. Təvildə də Maturidələrlən Əşəəllərin ittifaqı var. Yaхуд həmbəllər də eyni şəkildə deyiblər ki, sahabələrdən bir mütəşəbbi ayət haqqında təvil varid olarsa, o zaman onlar da təvili hətta o o şərtlərdə qəbul edirlər. Yoxsa o ayət gəldi, əşərilə elə dedi ki, mənim əqlim deyir ki, buna uymuram, bunu yəni təvil elə keçin. Belə bir şey yoxdur. Bunu deyən cəhalət içindədir. Bunu deyən cəhalət bataqlığında boğulur. Burada təkçi əqil ortaya girmir. Burada eyni şəkildə nəqil var. Eyni şəkildə bunu sizlər də idirsiniz. Bu əqlinizi siz də işə salırsınız. Allahutaala Qurani-Kərimdə ayətlərdə buyurur ki, Allah Subhanahu va Taala sizinlə bərabərdir. Yaxud keçən səfərdə biz demikdik ki, Allah özünə unutmaq nisbətidir. Orada ayətin zahirini alsaq, zahir olaraq görərək ki, Allah Subhanahu va Taala məiyyə məsələsi, yəni bərabərlik məsələsinin zahiri hulul əqidəsinə aparır. Ona görə sizin alimlər də deyir ki, burada məna Allahın zati ilə sizinlə bərabər olması demək deyil. Elmi, xüsus gücü və qüdrəti ilə bərabər olmaqdır. Allah zati ilə insanlarla bərabər ola bilməz. Gördünüz ki, "Vu huwa ma'akum", yəni ma'iyane nə etdilər, təfsir etdilər, təvil etdilər. İstəsən bunun adın y qoy, istəsən x qoy, istəsən a qoy, istəsən p qoy, istəsən j qoy, sən də eyni şəkildə elə ayətlər var ki, onların zahirində küfr olduğu üçün hulul əqidəsini apardığı üçün yaxud fərqli əbidi apardığı üçün sən də onu zahirindən kənara alırsan. Sonra sən çıxıb deyə bilərsən ki, mən burada bunun zahirini almıram, burada mənim qəsdim başqadır. Fərqdir. Artıq o fəlsəfədir. Artıq sən də orada fəlsəfəyə girmiş olursan. Və orada sən özün də ayətin zahirini fərqli mənaya daşıyırsan. Və eyni şəkildə aşar dedik ki, burada Allahın zahiri, yəni Allahın həqiqi mənada əli ola bilməz, mütəşəbbi ayətdir və orada bizim əlimizdə qəti nəql və qəti əql var, o şəkildə bu naslara davranmalıyıq. Yəni məsələ budur. Bu məsələni uzatmaq olar Allah subhanu və taala inati ilə bəzi şəxslərin cəhalətini də bu məsələdə atıb yəni açıb ortaya tökəcək. Necə ki Ramazan qardaşımız dünən bu haqqda bir gözəl bir dəs vurmuşdu. Ona diqqət edə bilərsiniz. Sonra Məsələ Fəxrəddinə Razi'dən ə, yəni yenə deyirəm Fəxrəddinə Razi Rəhiməhullah əslə və əsə təfvidə qədəsindən tövbə eləmir. Bəli Fəxrəddinə Razi Rəhməhullahın ölümünün sonunda kəlam elmi haqqında bəzi görüşləri var. Vəsiyyətləri var. Amma Fəxrətəddinə Razi rəhiməhullah əsla və əsla təfvid əqidəsindən tövbə etməyib və bunu kimsə isbat edə bilməz. Biz müddət verdik ki, isbat edin ki, Fəxrətəddinə Razi təfvid əqidəsindən tövbə eliyib. Əsla və əsla bunu kimsə, yəni e, belə deyək, isbat edə bilməz. Bu sadəcə oyun oynamaqdır. Ondan sonra qardaşımız deyir ki, gözəl qardaşımız deyir ki, Əhlüsünnə əqidəsinə qarşı davaya başlayıb, yəni mən nəzərdə tutur və bunu müqəddəs hesab edir. Bəli, mən bir mübarizəyə başlamışam, yaxud biz bir qardaşlar olaraq bir mübarizəyə başlamışıq və mübarizənin davam etməsi üçün mən çox israrla istəyirəm. Hətta bu mübarizə üçün mən Azərbaycanda olan əşar Maturidi tələbələrinə də çox vaxt müraciət edirəm. Yəni çox çox adam qəbul etmir, o onun şəxsi işidir. Bu mübarizə bəli davam etməlidir və bu mübarizə davam edəcək də. Lakin əhlüsünnətə qarşı yox özünü ehli sünnət cildinə salan bidətçi firqələrə qarşı mübarizəmiz davam edir biz. Daha sonra deyir, münazərə olarsa deyir, bizə öz kitablarımızdan isbat edədik. Bəli, mən həm sizə öz kitablarınızdan, həm Quran və Sünnədən və hətta mən münazərədə isbat edəcəm ki, siz əqiddədə İbn Teymiya və İbn Qaymal Cüziyən təqlid edirsiniz. Burada heç bir problem yoxdur. Sizin əqidə üslubunuz İbn Teymiyənin qoyduğu üslubdur. İbn Teymiyə dedisə sələf deyib bunu, siz elə bilə bilərsiniz ki, elə sələf dedi. Amma sələfdə məsələ elə bir şey yoxdur. Bunu da əqidə deyək, məsələlərində yaxud müzakirədə bunu isbat edərək. Daha sonra Həməllərdən danışır, qeyd edir ki, yə burada çox notlar almışam. Yəni təkrar məsələlərdir, amma qısa olaraq toxunaq ki, deyir ki, Həmbəllilər deyincə biz əqiddədə 3 məktəb, Kəmbəllər, Əşərilər, Mətüridələr və bəli mən bunu demişəm, hər zaman da deyirəm. Bu bə, bəzən kimlərin üçün də xoşuna gəlməyə bilər. Bu 3 məktəbdir. Ümumilikdə bu 3 məktəbdir. Lakin xüsusda getsək, mən hər zaman qeyd etdim çünki alimlər ixtilaf elədik məsələlərdə, tutaq ki, Əşərilərləndə Mətüridələ arasında ixtilaf var, Həmbəllərləndə Əşərilər və Mətüridələr arasında ixtilaf var. Orada o ixtilafa getdim zaman hər məktəb görərsiniz ki, deyir ki, mənim görüşüm daha səhabdır, daha doğruyə yaxındır və deyir ki, üç məktəb ola bilməz. Həmbəllərlə, əşərilə, matürdilə arasında böyük ixtilaflar var. Mən yenə qeyd etmişəm ki, həmbəllər və əşərilərlə matürdil arasında üç məsələdə ixtilaf var. Əsas üç məsələdir. O 1-ci təvildir, 2 Allahın kəlam sifətidir, 3 3 nədir? İstiva məsələsi. İstiva məsələsində əslində eynidilər. İstiva məsələsini sadəcə həmbəllər, əşərilər, matürdilərə qarşı ən şiddətli çıxdıqları yer təvil məsələsidir ki, yəni şiddətlə təvili inkar edirlər. Çünki həmbəllərdə təvil haramdır. İstisna olaraq dediyim kimi sahabədən gələrsə qəbul edirlər. Lakin onlarda təfvid Həmbəli usulunun ən önəmli mövzusudur. Onlar istivanı belə təfvid edirlər əsir görüşlərində. Sadəcə bu qardaşlar Həmməli əqidəsini də İbn Teymiyan, Əhməd İbn Həmbəlin əqidəsini də İbn Teymiya anlaşına görə öyrənmək istəyirlər. Yox, məsələ biz Həmbəli əqidəsini öyrənmək istəsək, ik tələbə, məsələ Qala Ədiriyə kimi kitab oxuyacaq. Biz hər zaman deyirik Bu şeyx İbn Hamdanın əqidəsinin ixtisarıdır. Şeyx İbn Balban etmişdir bu məşhur Həmbəli alimlərindən. Və bunu təhqiq edən və bir üzərinə bir şərh təzən alimlərdən biri Abdullah bin Muhammed al-Abdullahdır. Saudi Saudiya da yaşayır hal-hazırda bu alim və mən onunla danışıram. Və həqiqətən mən Həmbəla əqidəs nədir sualım olduqda mən burada olan mədrəselərimizdə yaxud universitetdə yaxud başqa şeyxlərimizdən Əşər Maturidi şeyxlərindən Həmbəli əqidəsini öyrənmirəm. Çünki mən istəyirəm ki, kim harda iqtisad sahibi olsa elimi ondan alım. Mən gedib Səfər Əl-Havalinin kitabını oxuyub qalğı bəşərlərə qarşı mübarizə aparıbsam, bu cəhalətdir, bu cahillikdir. Mən İslam.qa info saytının yazıları ilə əşərilərə rəddiyyət edirəmsə, bu cəhalətdir. Pusadıcə insanlara aldatmaqdır. Mən Şeyx Abdullah bin Muhammed əl-Abdullah ilə danışıram və hal-hazırda Səudiyədə yaşayır və ondan istədiyim mövzuda Ə yani kitabı tarımın heç basıb Saudiya-da tapa bilərsiniz. İstədiyim mövzuda Əhənbəli əqidəsində görüşü öyrəndim və hətta məsələn mən bir ara İbnü Cəuzəl Əhənbəli var, rahimehullah. Onun yazdığı məşhur əqide kitabı var, yaxud bəzi məsələləri var. Məsələn şeyx məhənbəli əqidəsindən soruşdum ki, o əqide kitabı Hənbəllərdə nə səviyyədədir? O dedi ki, bəli, o əqide kitabında bəzi məsələlər var ki, o, o məsələləri Hənbəllər qəbul eləmir. Hambeli üsuluna mukhalifdir. Və eyni şəkildə dedim ki, istiva məsələsinə ən kəlam sifətidir ki, Hambellərlə Əşərilər, Maturidilə arasında olan ixtilaf və orada da mən qeyd edirəm ki, kəlam sifətində də Hambellərlə Əşərilərlə arasında bəli, bəzi ixtilaflar var, əsasən hərif və səut məsələsində, eyni şəkildə kəlam sifətində Hambellərin müasir şərəflərlə böyük ixtilaf var. İbn Teymiyə Həyatının ilk başlarında Əsəlhəmbəli məzhebini təqrid edib, lakin sonradan İbn Teymiyanın kəlam sifətində Həmbəllərə qarşı müxalif görüşü var və müasir sələflər də hal-hazırda ora da İbn Teymiyanı təqrid edirlər və Həmbəllərin əsas görüşü kəlam sifətindəki görüşü müasir tərəflərlə də uyğunşmur yani. Hətta məsələn mən birini göstərim. Bu Əl-Ğizzi var. Bu dəqiqə Saudiya da yaşayan məşhur sələfi əqida alimlərindən Onun hətta el-masadirul asliyyə, al-matbu'a li aqidətə əş'ariyyə, əş'ari əqidəsində olan kitablar haqqında bir çalışması var. Yəni yeni çap elədiyi bir kitabda həqiqətən çox əşari alimi əşərilərə belə bir kitab yazıb, yazıb verməyib, yəni faydalı kitab. Matbu olan əşari əqidə kitablarını yazır. Bu özü sələfidir. Əqidədə sələfidir. Hətta kelam sifətində müasir sələfləri Saudiya-da tənqid edir ki, mən hətta bəzən bu Şeyxləndə sələfidir lakin bəzən sələfiyə qədəsin öyrənmək istədiyin şeylərdə bundan yazıb öyrənə bilər. Yəni biz demirik ki, sələflərə götürün atının hamısını ora istifadə olunmur. O elələri var ki, onlardan bəzi mövzularda istifadə edə bilərsən. Hətta ondan biz sual soruşuruq bəzən bəzi məsələlərdə. Hətta özü Saudiya-da müasir sələfi cərəyanını tənqid edir. Bu gün həmbəllərə, Şeyx Abdullah kimi həmbəllərə Saudiya-da sələflər el-Hənəbələ -El cududdur. Yəni biz ərəb dünyasını çox yaxşı izləyirik. Yəni bu izləyirik ki, görəy orada nə-nələr baş verir. Bu kimi həmbəlləri yeni həmbəllər adlandırırlar. Yəni yeni görə bunlar yeni çıxıb əslində bu şeyxlər özləri Hənbəlli məzhebinin əsl görüşünü müdafiə edir. Hətta Şeyx Xizi sələfidir və ordakı o sələfləri tənqid edir ki, siz niyə Hənbəlli məzhebinin əsl görüşünü təhrif edirsiniz? Bəli, Əhməd ibn Əbdəl Təfidirə qədəsindədir. Kalam sifətində İbn Teymiyə ilə Əşərilərin, Həmbəllərin böyük bir ixtilafı var. Deməli, yəni, elmi danışarkən, elmi bazində danışarkən bəli, haqqı ortaya qoymaq lazımdır. Deməli isən ki, mən məsələ deyirəm ki, bəli, Həmbəllər istiva təvirl, kalam sifətində Əşərilərlənin ixtilafı var. Bəli, alimlər bu ixtilafları ləfsiy ixtilafa gətirib çıxarddılar, amma bəzən o həqiqi ixtilaflar alimlər haqqında şiddətlə bir-birinə rəddiyələr olubdur və elə deyə rəddiyələr də dedim ki, əsasən bu 3 məsələdədir. Bu gün mən sizə isbat edərəm ki, bəli müasir sələfi alimlərinin içində də əqidənin bunlar əslı ixtilafla deyə, məsələn, fəriq yaxud əsl məsələdə ixtilaf var. Hətta birinin dediyi məsələyə obri deyib ki, bu İsrailiyətdən ortaya çıxıbdı. Birinin tənqid etdiyi məsələyə başqa deyib ki, bunun Quran və sünnədə dəlili yoxdur. O zaman biz ayırsaq digəriki Baziye, Albaniya, İbn Üseymiyye, Fevzaniyye, Cibriyye məzəhbələri də çıxar müasir tələffüzlərin içində. Əgər ixtilafa baxırsaz, bəli 3 məktəb arasında ixtilaf var, lakin ümumilikdə biz deyirik ki, üsuldə bunlar əhlüsünnətdir və müsəlmanlar da həqiqət əhlüsünnəval cəmaat əqidəsinə dəvət edirik. Və qardaşımıza da kiçik nəsətidirik ki, yəni Əşar və Maturidi əqidəsi haqqında danışarkən diqqətli olmaq lazımdır, Həməli əqidəsi haqqında danışarkən daha çox diqqətli olmaq lazımdır ki, Yəni mövzuları qarışdırmımaq inşallah dedim ki, gözəl əxlaqından dolayı da, gözəl cavabından dolayı da qardaşımıza təşəkkür edirəm. Bəli, müzakirə qapılarımız qardaşa açıqdır. Nə vaxt müzakirə eləmək istəsə, biz onunla oturub debat edə bilərik. Və alhamdülillahi rəbbil aləmin.